Vaxtıyla bu bina elə nəzərdə tutulub 16 plus 1 layihə də ona nizamlanıb, binanın təməli də ona uyğun işlənib, ona uyğun da bütün tikinti işləri gedib. 15-ci mərtəbədə müəyyən səbəblərdən binanın tikintisi dayandırılıb. Hal-hazırda biz inşa edirik 16-cı mərtəbəni. 16-cı mərtəbəni də sırf zərər çəkmiş adlandırılır artıq olar, da alıcı adlandırılmır vaxtıyla. Aşağı mərtəbələrdə hansı ki evlər alıblar, yaxud 16-cı mərtəbədə evlər alıblar ki, hansı ki 15-ci mərtəbədə tikinti inşaat işləri saxlanılıb. Həmin vətəndaşlar üçün, həmin zərər çəkənlər üçün biz 16-cı mərtəbədə artıq mənzilləri dövlətin qərarı ilə, məhkəmənin qərarı ilə ki, bunların mənzillə təmin olunsun. Biz ona uyğun mənzilləri inşaat işlərini görüb, zərər çəkmişlərə verir. Artıq 6 nəfəri zərər çəkmişə mənzillə təmin olunub. Təhlükə tikintini yox, ümumiyyətlə deyirəm, təhlükə hər an var, qaçılmazdır. Amma bacardığımız qədər maksimal dərəcədə təhlükəsizliyi təmin edirik. Tam təhvil verilməsi ümumiyyətlə binanın fasad hissəsinin, həyətinin, bazanın, nə bilim, əyləncə uşaq, əyləncə yerlərinin təmin olunması çox güman ki, ilin sonuna planlaşdırır. Amma ümumi tikintinin özün, inşallah ki, bütün zərər çəkmişləri mənzillə təmin eləməyi oktyabrın ortalarına inşallah ki, təhvil verəcək.